Bir şeyi özümə və qardaşlara və bacılara xatırlatmaq istəyirəm. Hamımızın həyatımızda elə böyük bir insan var ki, zərrə qədər vicdanı və ağlı olan biri onu əsla unutması, unuda bilməsi mümkün deyil. O da bizim anamızdır. Bizim dünyaya gəlməyimizə səbəb olan anamızdır. Hansı ki bədənimizdə elə bir əsər buraxıb ki, ölənə kimi hamımıza o insanı xatırladacaq. O da bizim köbəyimiz. Köbəyimiz. Hansı ki davamlı şəkildə biz onun canından, qanından qidalandığımızın bir əlamətidir. Ona görə heç bir zaman, heç bir halda anamıza gözəl davranmağı, anamıza yaxşı davranmağı, onun xidmətində durmağı heç bir zaman özünüzə ağır yük hesab eləməyin. Əlinizdən gəldiyiniz qədər onları sevindirməyə, onları